Ölkəmizdə akkreditə olunan diplomatik korpusun hərbi ataşeləri Xocavənd rayonunun Edilli kəndində aşkarlanan növbəti kütləvi məzarlığa baş çəkib. Müvafiq dövlət qurumlarının əməkdaşları məlumat verib ki, bir neçə gün öncə aşkarlanan kütləvi məzarlıqda 12 nəfərə aid qalıqların üzərində və ətrafda tapılan əşyalardan onların hərbiçi olduğu ehtimal edilir. Görünən odur ki, həmin şəxslər öldürüldükdən əvvəl əlləri və ayaqları məftil və ya kəndirlə bir-birinə bağlanıb. Müvafiq qaydalara uyğun olaraq həmin qalıqlar götürüləndən sonra qazıntı işləri yenə də davam etdiriləcək, çünki aşkarlanan qalıqların altında yenilərinin də olduğu ehtimal edilir. Daha sonra bildirilib ki, Edilli kəndinin digər ərazilərində də qazıntı işləri aparılacaq hərbi cinayət əməlləri, hərbi cinayətin izləri, müharibə cinayətlərinin izləri olduğuna görə bütün xarici ölkə ölkələri səfirliklərinin hərbi ataşeyləri hamısı gəlmişdilər. Onlarla görüş oldu, onlar baxdılar. Onlarla söhbət oldu və onlara suallarına cavablar verildi. Və onlar da öz ölkələrinə bu məlumatları çatdırmaq üçün aidiyyətli məlumatları bizdən aldı. Yerdən, ordan, yerindən, hadisə yerindən götürdülər.